Mən Məmmədli Zəlimxan Adiloğlu, 33 saylı Xətay 1-ci seçki dairəsindən Milli Məclisin deputatlığına namizədəm. Özü də mənim 6-cı namizədliyimdir bu, 90-cı ildən tutmuş bu vaxta qədər haqqı yeyilənlərdənəm. Yəni zaman-zaman deməli etimad, xalqın etimadı olur, saxtakarlıqla haqqım yeyilir. Hətta Avropa İnsan Hüquqları Məhkəməsi 2010-cu ildə indi məndən alternativ olan Yeni Azərbaycan Partiyasının nümayəndəsi Hüseyin Bala Mirələmova qarşı bir ittiham edici qərar da çıxardıb və mən bəraət almışam ki, buranın seçilmiş millət vəkili mənəm. O mənəvi təbii ki, məsuliyyət daşıyan bir qərardır. Yenə də alternativ Yeni Azərbaycan Partiyasının odur. Mən onu deyim ki, hələ ki bizə xüsusi olaraq seçki kampaniyasının təşkili, təşviqat, təbliğat materiallarının yayılması, seçkilərlə görüşdə müəyyən nüanslar ki var, dairə seçki komissiyası hərdən müdaxilə eləmək istəyir, ondan başqa bir şey yoxdur. Hansı müdaxilə eləyəndə? Müdaxilə nə olur ki, gərək hökmən, məsələ, olduğun yerdə xəbər verəsən ki, mən filan yerdəyəm. Mən də təbii ki, bu mənim azad hərəkət eləmə imkanlarımı kimsə məhdudlaşdıra bilməz. Ancaq rəsmi görüş yerləri var. Bundan başqa hansı ərazilərdə görüşlərimiz olur? Dairə seçki komissiyasına əvvəldən bildirişimi verim. Bilirəm ki, mən kütləvi şəkildə insanlarla bu dairələrdə görüşəcəm, bu ərazilərdə görüşəcəm. Elə bir müdaxilə yoxdur. Yəni süni şəkildə indi tutaq ki, məşvərətçi səsüyüklü komissiya üzvü və yaxud da müşahidəçilərin verilməsi ilə bağlı mən təyin eləyirəm, onları mən müəyyən eləyirəm, onu mən marifləndirirəm və təbii ki, onlarla bağlı ki, özləri gəlməlidir, hökmən qol çəkməlidir, biz onları görməliyik kimi qanuna zidd tələblər olur. Onu da müəyyən deməli bir zaman olur, əsəbimizlə oynayır, onu keçə bilirik. Digər ümumi götürəndə əvvəlki seçkilərlə müqayisədə nisbətən mənim özüm xüsus olaraq təzyiqləri az görürəm, amma altdan hiss elədiyim Hüseyin Bala Mirələmovun görüşləri, icra hakimiyyətində də görüş olub, toplantı olub. Ondan sonra burada büdcə təşkilatları xüsusilə məktəblər, uşaq bağçalarına tapşırıq verməklə hökmən gəlsinlər görüşlərinə belə bir şeylər var. Bu artıq deməli inzibati resurslardan istifadədir. Bunu qətiyyətlə pisləyirik. Demokratik prinsiplərə, o cümlədən seçkilərin azad ədalətliyini və sağlam rəqabəti kölgə altına salır. Və biz mən bu başdan da elə buradan Mirələmova səslənirəm ki, Mirələmov bu dəfə saxtakarlığa əl atacaqsa, bu dövlət başçısına, onun prezidentinə xəyanət olacaq, elə dəyərləndiriləcək. Onun dövlət başçısının verdiyi islahatlar anonsunu kölgə altına salmaq olacaq və yenidən haqqım yeyiləcəksə bunun pis nəticələri olacaq. O pis nəticələr bəli, dünən orada olduq və orada da yeni mən bədi bizə elə bir ki məhkumla görüş aparırlar. Mən təbii ki o cəza çəkmə müəssisəsinin rəhbərliyinə bildirdim. Bunlar seçicidirlər mənim üçün. Mən onun birinin yanına deməli bir peredaşa gətirməmişəm. Ondan sonra ondan xüsusilə məhkum kimi onu ziyarət eləmirəm. Mən onu seçici kimi ziyarət eləyirəm. Mənim platformamı görməlidir, eşitməlidir, seçim imkanları olmalıdır. Təəssüf ki orada uzun bir saatə qədər bizim mübahisələrimiz olub. Digər namizədlər ki var, onların məsələn birinin səlahiyyətli nümayəndəsini buraxmır. Buraxmırıq, amma səlahiyyətli nümayəndə bütün yerlərdə namizədi təmsil etmək hüququ var. Bir başqasını isə Mirələmov isə vəkil artıq əvvəldən içəridə oturub. Yəni bunun davasını aparmışam ki, bu namizəd alternativim olmasa mən də getmirəm. Mən də deməli bu görüşdə iştirak eləməyəcəm və ondan sonra uzun çək-çöyürdən sonra həmin namizədin də vəkilinin deməli səlahiyyətli nümayəndəsinin iştirakına imkan verilib. Ancaq mən orada müşahidə elədiyim nədir? Yəni seçici azad şəkildə fikrini ifadə eləməlidir. O azadlıq boğulur. Yəni demonstrativ formada biri səhnədə oturur bu məmurlardan və göz qaşla biri isə deməli düz seçicilərin qabağına hətta üzə oturun səssizi kəsin deyərək bunlar deməli seçicinin o məhbusların azad fikrini ifadə eləməsini pozur və o cümlədən bizim deməli təşviqat materiallarının tək mən keçirmişəm ora. Tək mən keçirmişəm. O da mənim bəlkə də təcrübəmdir falandır. Bir, bu digər namizədlərin təşviqat materiallarının biri də həmən məhbusları çatmadı. Amma biz nə oldu? 5 dəqiqəlik özümüz təqdim elədik, bitir məsələ. Bu görüş deyil. Mən onu məsələ hesab edirəm ki, o baş tutmamış bir görüşdür. Sadəcə getdik, onlar özləri üçün çəkil çəkdilər. Medianın içəri girməsini yasaqdır. Ondan sonra bizim özümüzün çəkiliş qrupunun olması yasaqdır. Və uzun mübahisələrimiz oldu. Təbii ki, biz getdik və bunu da bəyan eləyirəm ki, bu seçki məcəlləsini pozmaq deməkdir. Qapalı müəssisəyə biz məhbusun yanına yox, seçicinin yanına getmişdik. Bunu nəzərə almalıdırlar. Ciddi şəkildə onların da hüququ pozulur. Namizəd olaraq mənim də hüququm pozulur. Və təbii ki, mən özüm, dairə seçki komissiyasına özəl olaraq özümün həmin məhbuslarla təkrar görüş imkanımı arayacağım. Və mənim haqqım var ki, mən o məhbuslarla görüşüm. Ona görə ki, Mirələmovlar qapalı müəssisələrdə bir baxarsan ki, 1000 nəfərə yaxın məhbusun 1000-in də səsi buna gedir. Amma orada mən Mirələmovu ifşa eləyən, yəni mənim haqqımı yediyini elan eləyəndə o məhbusların alqışlarını gördüm
və məhbuslar demək olar ki, o bir dəfə də olsun həmən millət vəkilini həmən məhbəsdə görməyiblər. Kifayət qədər dərtli məhbuslar var, siyasi motivlərlə həbs olunanlar var, düzgün mühakimə olunmayanlar var, hüquq sisteminin naqisliyinin günahını çəkənlər var, saxta ittihamla 13 il bir ailə xanımı ilə görüşdü çöldə. Həyəcan eləyir ki, mənim yoldaşım dövləti cinayətdə iştirak eləməyib. Bir yerdə tutublar, boynuna da qoyublar, yatır orada. Bunlar nə olur? Hüquq sistemimizdə ciddi şəkildə reformalar, ciddi islahatlar oradan başlamalıdır. Məhkəmə sisteminin azadlığı təmin olunmalıdır. Mən gördüyüm oydu. Orada kifayət qədər təzdən yenidən məhkəməyə qaytarılmalı, apellyasiya verilməli məhbuslar var. Və müəyyən maddələr var ki, onlar kütləvi şəkildə amnistiya, müəyyən bir müddətdən sonra keçəndən sonra amnistiyaya məruz qalmalıdır. Mən də söz verdim onlara. İlk seçilən Millət vəkili olaraq sizi ziyarət edəcəm, sizi yanınıza gələcəm, qapalı, azadlıq eşqində olan insanların yanına gələcək. Ona görə ki, hədəfimiz Azərbaycanın azadlığıdır, hədəfimiz hürriyyətdir, hədəfimiz istiqlaldır və mülkü demokratik bir cəmiyyət qurmaqdır və bütün Azərbaycanı qurmaqdır. O da, o insanların da səs vermək hüququ varsa, bizə səs vermək imkanlarını məhdudlaşdırırlarsa, deməli biz kifayət qədər ciddi bariyerlər var qarşımıza. O bariyerləri aşmaq millətin haqqıdır. Mənim bir şüarım var. Gələcək gözəl olacaq, onun memarı millət olacaq. Memarı millət olmayan gələcəyin gözəlliyi ola bilməz.